Salam əziz izləyicilər. Bugünkü kombimiz Fondeldir. Fondel kombisi İtalyan malıdır. Problemimiz isti suyun yay rejimində gəlməməsi idi. Ev yiyəsi ilə məsləhət görərək bütün kombinin bala esenzor, ana esenzor, trexhodovой klapan, bütün şlanqları, sonra turbin işləmirdi, turbinini predelka elədik. Fan motoru yuyuldu, qarelka təmizləndi. Baca dymaxodu təmizləndi. Radiator sistemi və isti su xəttini ayrıca olaraq yumuşdu. Kombi çox saz vəziyyətdə işləyir. Çox saz vəziyyətdə hal-hazırda işləyir. Və servisimiz tərəfindən zəmanət 3 ay verilir. Ev yiyəsimiz də yanımızdadır. Videoda görsənməmək şərti ilə razılığınızı bildirin. Hər şey əla, həqiqətən də isti su gəlmirdi, barometr göstərmirdi. Həqiqətən də radiatorlardan gələn, kombidə gələn çirki də gördüm. Çox sağ olsun ustamız, Rəşad ustamız həqiqətən hər şeyi əla təmir etdi. Çox sağ olun. Allah sizdən də razı olsun. Allah xeyrinizi versin, bizim borcumuzdur. Çox sağ olun. Yəqin ki, sizə keyfiyyətli xidmətimizi göstərə bildik. Bəli. Allah razı olsun.